Cənubi Koreya alimləri infraqırmızı şüaların təsiri altında tez və dəfələrlə özünü bərpa edə bilən polimer örtük yaradıblar. O, avtomobillərin rənglənməsi üçün uyğundur. Belə ki, boya üzərindəki cızıqlar günəş altında yarım saat ərzində yox olur. Boya akril polihidrik spirt əsasında yarılıb. Onun molekulları yüksək temperaturun təsiri altında dəfələrlə ayrıla və yenidən birləşə bilən xüsusi bağlara malikdir. Üzvü fototermal boya istilik artdıqca cızıqları daha tez yox edir. O, adi boya üzərindən də çəkilə bilər.